Bugün dünyada 100 milyonlarla insanın dərin ürək çırpıntısı, böyük ümid, şirin arzularla təkrar etdiyi müqəddəs bir söz vardır. Sülh. Bu söz öz-özlüyündə böyük bir məna kəsb edir. Sülh, dinclik, əmin-amanlıq, qrup yaratmaq, sosial, iqtisadi və mədəni inkişaf deməkdir. Sülh çarçıları isə gələcəyimiz olan uşaqlardır. Yəni, uşaqlar daim açıq səma altında azar, sülh və əmin-amanlıq şəraitində atalı-analı yaşama qarşısında olublar. Sülhün çarçıları olan göyərçinlərin uşaqlar tərəfindən daha çox sevilməsi də bundan irəli gəlir. Lakin çox təəssüf ki, hələ də bəşəriyyətin tam təhlükəsizliyi təmin olunmayıb. Ayrı-ayrı regionlarda, ümumilikdə isə dünyanın bir çox yerlərində münaqişələr davam etməkdə, torpaqlar qan çanağında boğulmaqda, günahsız uşaqlar və gənclər od saçan silahların qurbanına çevrilməkdədir. Sülh bəşəri rəmzə çevrilərək, insanların arzu etdiyi və can atdığı bütün müsbət keyfiyyətləri özündə birləşdirən fundamental bir məfhumdur. Ona görə də dünya ölkələrinin yekdil qərarı ilə BMT 1981-ci ildə 21 sentyabrın Beynəlxalq Sülh Günü kimi qeyd olunması barədə qərar qəbul etmişdir. 2001-ci ildə Birləşmiş Krallıq tərəfindən təklif olunan qətnaməyə əsasən o vaxtdan Sülh Günü əlamətdar bir hadisə kimi dünya miqyasında qeyd olunur. İnsanları sülhə, sabitliyə, təhlükəsizliyə çağıran bugün BMT-nin New York-dakı baş qərargahında quraşdırılan sülh zənginin çalınması ilə başlayır. Yaponiya parlamentinin bütün dünya xalqlarına hədiyyəsi olan bu zəngin üzərində yazılmış "Yaşasın mütləq dünya sülhü" sözləri sanki bəşəriyyətin qorunması, silahların susturulması, sakin olduğumuz dünyamızda əmin-amanlığın təminatı üçün həyəcan siqnalıdır. Ənənəvi olaraq, New York'da keçirilən və gündəliyində parlamentimizin qorunması üçün sülh, sabitlik, təhlükəsizlik kimi əhəmiyyətli məsələlərin dayandığı BMT Baş Assambleyasının sessiyalarında dövlət başçıları bir araya gələrək, yoxsul ölkələrdə xəstəlik, ana və uşaq ölümlərinin qarşısının alınması, yoxsulluq və aclıqla mübarizə yolları ilə bağlı müzakirələr aparır, əhalisi aclıqdan maddi vəziyyətdən əziyyət çəkən xalqlara yardımların ayrılması ilə bağlı fikirlərini bildirirlər. Ümumi rəy bu olur ki, səyləri birləşdirməklə qarşıya qoyulan məqsədlərə lazımi səviyyədə nail olmaq mümkündür.